Əgər sağalmayan yaran varsa, keçməyən, azalmayan sızanaqlardan bezmisənsə, psoriyoz, dəmrov, ekzema kimi sağalmaq bilməyən, gedib yenidən qayıdan dəri xəstəliklərindən əziyyət çəkirsənsə, mənə diqqətlə qulaq as. Çünki sənə indi göstərəcəyim məhsulun təsirin və nədən hazırlandığını biləndə təəccüblənəcəksən. Bu əlimdə göstərdiyim bionaftan naftalan neftinin karbohidrogenlərindən alınıb. Özü şəffafdır, göz yaşı kimi tərtəmizdir. Bəli, tərkibin düz başa düşmüsünüz. O illərlə qoxusu ilə və tünd rəngi ilə şəfa mənbəyi olan naftalan neftindən hazırlanıb. Ən maraqlısı da budur ki, bu bionaftanı dərinizə çəkdiyiniz zaman dəriniz bunu öz toxumalarından fərqləndirmir və qısa zaman ərzində mənimsəyir. Nəticədə sağalmaz dediyiniz bütün yaraları qısa zamanda sağaldır, sızanaqları heç olmamış kimi hala gətirir. Ekzemadır, psoriozdur, dəmrov kimi sağalmaq bilməyən xəstəliklərdə də çox müsbət nəticələr verir. İstifadəsi çox rahatdır. Sadəcə dərinizə çəkirsiniz, üstün kompress eləyə bilərsiniz, sadəcə bağlaya da bilərsiniz. Gün ərzində 2-3 dəfə çəkməyiniz kifayətdir ki, qısa zaman ərzində çox müsbət nəticələr alasınız. Tərkibi naftalan karbohidrogenləridir. Heç bir kimyəvi üsul olmadan tam təbii yolla naftalan neftindən alınıb. Ölkənin bütün apteklərində var. Olmasa da əzzaçılarımızdan xahiş eləyin, sifariş eləyib gətirsinlər. Bu cür faydalı videoların davamı üçün məni mütləq takib eləyin ki, sağlamlığınızın qeydinə qalan əzzacınız Baloğlanla hər zaman sağlam qalasınız.